Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bütün növ əmək pensiyalarının sığorta hissəsinin ötən il qeydə alınan orta aylık nominal əmək haqqının illik artım faizi göstəricisinə uyğun olarak qaldırılması həyata keçirildi və ödənişlər 11,2% yüksəldi. İndi də işləyən vətəndaşları əmək haqlarının artırılıb-artırılmayacağı düşündürür. Ötən yazılarımda qeyd etmişdim ki, 2024-cü il üçün növbəti sosial paket icra etmək nəzərdə tutulmayıb. 2019-cu ildən bəri isə 4 sosial paket həyata keçirilib. Ümumiyyətlə, əmək pensiyalarının sığorta hissəsinin, o cümlədən işləyən vətəndaşların əmək haqlarından tutulan məcburi dövlət sosial ayrımlara əsasən formalaşan pensiya kapitalı məbləğlərinin əvvəlki ildə qeydə alınan istehlak qiymətləri indeksi göstəricisinə uyğun olaraq hesablanması qanunvericilikdən irəli gələn tələb olduğundan heç bir sosial paket məsələsi sayılmır. Yəni bu, hər ilin əvvəlində həyata keçirilib və keçiriləcək. Sosial paketə daxil məsələlərdən biri əmək pensiyalarının minimum məbləği sayılır ki, hazırda bu məbləğ 280 manat təşkil edir. Ötən ilin əvvəlində ölkə başçısı İlham Əliyev 4-cü sosial paketə dair sərəncamı imzalamaqla minimum əmək haqqı ilə yanaşı, minimum pensiya məbləği həmçinin bütün növ sosial müavinətləri və təqaüdləri artırdı və bu zaman minimum pensiya üzrə məbləğ 240 manatdan 280 manata çatdırıldı. Odur ki, cari ilin ən azı birinci yarısı ərzində hər hansı yeni artımlar da olacağını gözlənilmir. Ümumiyyətlə, bu məsələdə ehtiyatlı hərəkət etmək tələb olunur ki, istənilən düşünülməmiş addım qatarı reisdən çıxara bilər. Belə ki, ölkə əhalisinin sosial müdafiəsinin təşkili təkcə pensiyaları, sosial müavinət və təqaüdləri həmçinin maaşları artırmaqdan ibarət deyil. Bu, istehlak qiymətlərini yüksəldə, inflasiyaya artırıcı təsir göstərə bilər. Yeri gəlmişkən, ötən il ərzində orta aylık nominal əmək haqqı üzrə artım səviyyəsi istehlak qiymətləri indeksi göstəricisindən yüksək olub. Birincidə 11,2% qeydə alınıbsa, ikincidə 8,8% təşkil edib. Göstərilən rəqəmlər əksinə təşkil etmiş olsa idi, əmək pensiyaları üzrə bu il üçün tətbiq edilən indeksiyasiya həddi əhmiyyətsiz xarakter daşıyacaqdı. Yəni, girişdə qeyd etdiyim artım pensiyacıları 2023-cü ildəki inflasiya və bahalaşmadan sığortalamayacaqdı.